Azərbaycan Liberal Partiyasının lideri Profesör Lalə Şövkət həbsdə olan aclıq aksiyası keçirən Salih Rüstəmovla bağlı Prezident İlham Əliyevə müraciət edib. Lalə Şövkət Salih Rüstəmovun azadlığa buraxılmasını xahiş edib. Cənab Prezident, mən ilk dəfədir sizə müraciət edirəm. 39 gün aclığı davam etdirən Salih Rüstəmov artıq ölüm ayağındadır. Qarabağ qəhrəmanı, vətənpərvər insanın belə vəziyyətə salınması bağışlanmaz ədalətsizlikdir. Qarabağ qazisinin məhbəsdə ölməsi Azərbaycan tarixinin ən qara səhifəsi ola bilər. Salih bəyi ölməyə qoymayın, deyə Lalə Şövkət müraciətində bildirib.